Salam, vaxtınız xeyir olsun. Reyalda intervyu vaxtı sizinləmərəm Kamil Eldar oğlu, Sosial Tədqiqatlar Mərkəzi. Əhalilər arasında sorğu keçirilib və sorğunun nəticələri açıqlanıb. Sorğu əsasən əhalilər arasında COVID-19 pandemiyasının əleyhinə olaraq vaksinasiya, vaksinasiyaya münasibətlə bağlı keçirilib. Sorğuda isə e, 1200 respondent iştirak edilib. Nəticələr nə olub? Təfərrüatları müzakirə edəcək qonağım isə Sosial Tədqiqatlar Mərkəzinin İctimai Rəyin Öyrəlməsi Departamentinin baş məsləhətçisi İnqilab Şapazovdur. Ərvadan seyrolsun, xoş gəlmisiniz. Salam. E, i̇lk olaraq istərdim, e, bu sorğu ilə bağlı bizə ətraflı məlumatı verəsiz. Ümumilikdə Sosial Tədqiqatlar Mərkəzi e, COVID-19 əleyhinə vaksinasiya ilə bağlı əhalı arasında əvvəllər sorğu keçiribmi, yoxsa bu ilk sorğunuzdumu? Sorğuda mən az öncə vurğuladım 1200 respondentin iştirak etməsi ilə bağlı və e, həmin e, nəticələr nələrdən ibarətdir? Təşəkkür edirəm. Əvvəla bildirim ki, dekabr ayında keçirdiyimiz Bir sorğu var idi 2020 ilinin yekunlarına dair. Orda bir kiçik bir istəyirəm biz ayırmışıq vaksinasiyaya. Və beləcə bilgin bizim ilk sorğumuz məhz dekabr ayının 27-29 tarixi arasını keçirilib. Bu bizim ilk sorğumuzdur ki, ə, tamamilə vaksinə həst edilib. Belə də biz indi yəni, dekabr-yanvar aylarından arasını müqayisə də apara bilərik ki, yəni dekabr ayında nə qədər insan vaksin olmaq istəyirdi, yanvar ayında fərq necədir. Yəni bunu bir az da mən izah edəcəm. Əvvəla bunu da bildirirəm ki, bizim bu sorğu ilə arzında daha 3 dəfə də aparılacaq və beləliklə biz insanların vaksinə münasibətini hər rüb ölçə biləcəyik. Bəs bizim sorğu necə aparılıb? Dediniz ki, bəli 1200 respondenlə aparmışıq. Responentlər ölkənin bütün iqtisadi rayonlarından var. Hə, təmsil olunur. Onlar təsadüfi üsulla seçilib və telefon üzərindən onlara zəng edilib. Yə bilirdiniz ki, karantin şərtlərinə görə və pandemiyanın yaratdığı məlum problemlərə görə üz üzə sorğular aparmaq olmaz. Biz buna görə telefondan sorğu aparmışıq. 1200 nəfər kifayət edir ki, ölkə haqqında, ölkə əhalisi haqqında etibarlı nə nəticələr biz deyə bilək. Bu metodologiya elminin qoyduğu prinsipi tam öyrüyür. Bəs insanların münasibəti vaksinə necədir? Bu bizim əsas sual idi. Ümumən götürsək, daha çox insan vaksin vurdurmamağa düşündür. Yəni nisbətdə Biz o tərəzin gözlərinə baxsaq, vurmaq istəməyənlər daha çoxdur. Nəinki vurmaq səbəb istəyənlər. Səbəblər varmı, nə əlaqətdir? Bəli. E, səbəblər əsasən 3 səbəb ortaya çıxır. E, bunlardan birincisi insanların vaksinin əks təsirlərinə bağlı olan qorxularıdır. İkinci e, səbəb isə vaksinin keyfiyyətinə olan inamsızlıqdır. Əslində bu iki amil bir-birinə əlaqəlidir. Üçüncü yerə dayanan ha. səbəblər, əslində burada iki səbəb var. Demə olar eyni nəticəni göstəriblər. 1. E, e, həmin respondenlərin mövcud sağlamlıq durumu buna imkan vermir. Digər ə, insanlar isə gözləyirlər ki, başqa insanlar vaksin vursunlar və onun faydasını görəndən sonra həmin respondentlər fikrini dəyişib vaksin vurdurmaq istəyir. Yəni vəziyyət belədir ki, daha çox insan ə, vurmaq istəmir və gözləyir ki, artıq görək başqa insanlara faydalar olacaqmı, biz də onu vuraq. Xüsusilə də bu, bu 1200 respondent arasında neçə nəfər vaksin vurdurmaq istəyir, neçəsi vurdurmaq istəmir. Belə məlumatlara keçəcəydim. Ümumiyyətlə ə, hər bir qrup üzrə baxsaq 18.5% insan yaxın gələcəkdə vurmaq istəyir. 18.5% digər insansa bir müddət sonra vurmaq istəyir. Yəni yekun desək 37% təxminən insan vaksinin vurmağı planlaşdırır. Lakin 30% insan heç vaxt vurmağı düşünmür. Bu da 7% istəyir, 30% istəmir. Bə istəmir. 10% insan isə yaxın müddətdə düşünmür, bəlkə bir müddət sonra o da əmin deyil. Məsələ odur ki, dekabr ayında keçirdiyimiz sorğuda da bu göstəricilər eee beləlidə vurmaq istəməyənlərin daha çox olduğunu biz görmüşdük. Yenə eyni vəziyyət var. Sadəcə olaraq dekabr ayından indiki nəticə arasında əsas fərq odur ki, qərarsız insanların sayı 10% azalıb. Artıq daha çox insan qərar verib. Amma qərar verib, ə, amma qərar verənlərin böyük bir Sissəsi, qismi mənfiyə doğru. Mənfiyə doğru. Hə yəni bə? konkret olaraq vaksin vurdurmaq istəmir. İstənilər və yaxud çoxunuz. Yəni bu siz vurğuladınız pandemiyə şərtlərinə, yəni qaydalara uyğun olaraq, yəni sorğunu daha çox Telefon. mobil şəbəkə üzərindən həyatda keçirirsiniz. Yəni mobil telefonlar vasitəsilə ev telefonları ha hə, ev hə, telefonları vasitəsilə hə, insanlarla əlaqə saxlamısınız. Maraqlı yaş qrupları hansı formada ölçülüb həmişə şəxslərsən. Necə yaşında olan insanlardan bax bu sorğunu keçirmişsiniz? Bizim sorğu həmişə 18 yaşdan yuxarı insanları əhatə edir Aha. və hər bir sorğuda da biz nəyi gözləyirik? Proporсионаlıq. Yəni Azərbaycan əhalisində nə qədər insan 18 25 və 26 35 36 45 46 55 56 65 yaş aralığında dursa, biz o faizləri götürürük, statistika komitəsinin məlumatlarından. Həmin faizlər üzrə respondentləri biz seçirik. Yəni məsələn, 16% insan tutalım ki, 18 25% yaş qrupundadır, 18 25 yaş qrupundadır. Çünki ölkədə həqiqətən də 16% insan bu qrupdadır. Yəni ölkədəki reallığa Aha. baxırıq biz. Həmin Eyni faizləri biz seçməyimizə tətbiq edirik ki, ortada proporsionalıq yaransın. Yox, burada bir məsələ var. Məsəl üçün e, siz nəzərə alsaq ki, ev telefonları vasitəsilə bəl. əlaqə saxlayırsınız və dəstəyi ev e, ata götürür, bəl. ana götürür, qardaş ağda, bacı götürür. Yəni ailə üzvlərindən kimsə götürə bilər. Yəni siz orada soruşursunuzmu ki, məsəl üçün bizə 18 yaşlım adam lazımdır ya 20 yaşlımı, yəni 30 yaşlı. O e, proporsionallığa uyğun olaraq. Bəli, bəli. Biz o proporsionallığı qorumaq üçün təbii ki, biz onu soruşmalıyıq. Və eyni zamanda kişi-qadın məsələsi də var kişi-qadın məsələsində də dəstəyi kimin götürsün təbii ki biz bilmirik. Bizim o kvotamızı ə, doldurmaq üçün, yəni kişi-qadın balansını qorumaq üçün təbii ki biz insanlardan ə, bu həmin demoqrafik göstərsəyə soruşub ona uyğun həmin respondenə sorğu aparırıq. Yəni bizə lazımdırsa kişi, təbii ki biz hansı yəni kişini ə, evdə istəyir, o dəstəyi o qaldırır və cavab verir. Ə, belə bir sualla verim. Həmin şəxslər arasında bölgülər hansı formada aparır? Yəni kişi və qadın O həm deyilin, yaş məhdudiyyətləri, eyni zamanda həm də cins olaraq. Eyni baxdığım prinsipdən, yəni Statistika Komitəsinin ölkə əhalisinə dair verilmiş məlumatlar var. Orada hansı faizlər varsa, biz həmin faizlərlə 1200 adamı bölürük. Yox, 1200 nəfərdən məsəl üçün neçəsi e, kişi, neçə, neçəsi qadındır. Yə e, 51% kişi, 49% qadın. Əksər hallarda bizim sorğularda biz bu prinsipdən gedirik ə kişilər qadınlardan evet, daha bəzən təşkilir. bəzən kiçik fərqlər yaranır. Bizim sorğuda ən çıxılarlarda bu prinsipdən biz gedirik. Siz bayaq da vurğuladınız ki, məsəl üçün bu sorğu bütün respublikanı əhatə eləyib hə. və maraqlı məqamlardan biri var. E, Əsədim onu sizdən soruşuram. Mən şəxsən mənim özümə də maraqlıdır. Məsəl üçün bölgələrdə daha çox bu vaksinə inanmama faizi aşağı olan yerlər, hə. daha hə. çox hansı ərazilərdir? Ə yaxşı bir sualdır. Və sual hansı ərazilərdən müsbət cavablar əldə edirsiniz ki, məsələn, o şək insanlar şək artıq vaksinə meyllidirlər, vaksin vurdurmağı düşünürlər? Vaksinə meyllilik daha çox ə, Bakı Abşeron istisna, əbələ şəki Zaqatalı istisna, digər yerlərdə çoxdur. Yəni 50% üzərindədir. Bakı Abşeronda 30% ə, civarındadır vaksinə meyllilik. Bu o göstərir ki, ə, nəzərə alsa Bakı və Abşeron əhali olaraq daha çox insan yaşadığı bir yerdir. Şəhər ə, paytaq burada yerləşir. Bir düşünürükcə yəni, şəhər tipli yaşayış məntəqələrində E, məhəllə daha aşağıdır. Nəyinki rayon yerləri. İndi bunun səbəbləri e, dərin araşdırmaq olar və mən təklif edərlər ki, bu işdə məşğul olurlar, bunu araşdırsa. Nəyə görə şəhər, rayon, kənd və qəsəbə arasında fərqlər var. Amma ümumi nəticə belədir. Yəni Bakı Abşeron çıxsaq digeylərə daha yaxşıdır nəticə. Yəni əsas məsələlərdən, biram vacib məsələlərdən biri odur ki, tədqiqatlar mərkəzinə apardığı sorğunun nəticəsi müsbət yönlü deyil. Yəni e, əhali arasında keçirilən sorğunun ümumi rəyi e, 33% o istəmir. Belə 30% heç istəmir. Amma məsələ odur ki, burada ə, biz nəzərə alın ki, peyvəndləşmə prosesi yalnız 18 yanvardan sonra başlayıb Aha. və biz düşünürük ki, böyük insanların ə, ümumiyyətlə peyvəndləşmə prosesindən xəbəri yoxdur və yaxud düzgün xəbərləri yoxdur, yanlış informasiya alırlar. Bizim çağırışımız budur ki, məlumat ə, siyasətində Aha. həm media qurumları, həm müvafiq dövlət qurumları ciddi işlər aparıb insanları maarifləndirmə aparmalıdır ki, birincisi vaksin hansı üsurlarla vurulur? Yəni siz nə etməlisiniz ki, sizi vaksin vursunlar? Hara müraciət etməlisiniz? Hara getməlisiniz? Yəni bu sorğuda başka... insanlar arasında bir danışan tərəfdə bir maraqlı bir məqamlar oldumu? Məsəl üçün insan zəng eləmişsiz, e, soruşursunuz bu adamın sorğuda iştirakçı fikirlə bağlıdam ki, mən istəmirəm, mən vaksin vurdurmaq istəmirəm. Səbəb, səbəb nədir? Niye? Biz inamsızlığa başa düşülür. Bəziləri inamsızlıq deyir ona, amma müxtəlif məqamlar da burada başqa bir məqamlar ola bilər. Varm elə bir məqamlar? Bizim variantlardan biri, digər variantdə yani respondent Aa. özü də ora əlavə cavab verə bilərdi ki, hansısa ki bizim cavab variantlar arasında yox idi. Və burada əsas bir cavab geniş yayılmışdı ki, söhbət əsasında, e, sorğu əsasında deyirlər ki, mən gözləyəcəm yaxın bir şəxsə vurulsun, onun hə. üzərində bu nə, müsbət nüansını görüm və bundan sonra vuracam. Bunu deyən respondendən çəkildi. Düzdür, o qədər də böyük deyil, amma az da deyil. Yəni bə, rəqəmlə sizə desək, deməli 15-20% arasında insan, yəni bu fikirlə ə, çıxış etdi ki, ə, yaxın bir tanıdığım bir adama vaksin vurulsun, onun nəticəninə görək, ki, nəticə nə olsa, ondan sonra bizə. Digər narahat edici məqam odur ki, 14% ə. insan bu çox həqiqətən qərbə bir məsələdir. 14% insan, bu az rəqəm deyil. Peyvandı dərmanla qarışdırır və deyir ki, mən virusa yoluxmamış bu dərman ə, peyvəndə vurmayacam. Peyvəndə onca vuracağam ki, vurum sağalım. Təəssüf ki, bunu düşən insanın sayı da çoxdur. Yəni 14% insan az bir dərəcə beləsində. Təbii ki, kifayət qədər göstəricidir. <laughs> Ümumilikdə Sosial Təminatlar Mərkəzi tərəfindən bax, məsələn, şu artıq ilk sorğunu keçirdiniz, geniş tərkiblə keçirdiniz. Növbət sorğu nə vaxta planlaşdırılır növbəti və nəticə sizə necə olacaq? Növbətçi sorğu aprel ayına planlaşdırılır. Dəyindim ki, hər rübun ilə 4 dəfə keçiriləcək. Bizim fikrimizcə, əgər məlumatlandırma siyasəti, maarifləndirmə siyasətində e, ciddi dəyişikliklər olmasa, bu nəticələri əvvəlkindən çox fərqlənməyəcək. Düzdür, bura bir məsələ var. Görə nə qədər insan, e, nə qədər insan gör, e, yaxın insan e, yaxın ətrafında vaksinin müsbət təsirini görəcək, bunu bilmirəm. Yəni bu bir hipotezdir. Mən düşünürəm ki, nə qədər insan yaxınında vaksinin xeyrini görəcək, yaxın ətrafında, məsələn, valideynlərinə, qohumlarına o da görə vaksinləttirmək istəyəcək. Bu bizsiz nə yoxur? COVID-19 il şəfə meydan çıxana nə qədər insan yalanmırdı. Tay ki onun yaxını bunu tutsan tutmamış. Burada da mən düşünürəm ki, yaxın insanlar vaksin olunandan sonra artıq daha çox insan vaksin e, olunmağa meyl göstərəcək. Yəni əsas məsələlərdən biri anladığım qədərlə insanlar arasında maarifləndirilmənin düzgün e, hədəf olmamasıdır. Yəni insanlar yanlışanlıqlar az öncəsin vuruladığınız ki, məsəl üçün vaksin dərman o həqiqətən də <laughs> <yə>, belə <ciddi gülüyor> o formula istifadə eləməyə yaxud da mən inanmıram, vaksin vurdurmaq istəmirəm ə qohumum, qardaşım, başqa, ya digər yaxınlardan biri vurdursun, görək hansı effektə olur, ondan sonra mən də bundan istifadə edərəm. Yəni bəli, bəli. təbliğat yanlışdır. E, Tətbiqət məncə e, düzgün amma kifayət qədər e, effektiv aparılmır, daha da effektiv aparılmağa ehtiyac var. Yəni daim televiziyalarda, e, küçələrdə, xəstəxanalarda və digər ictimai yaşayış yerlərində, hətta avtobuslarda belə məncə bu barədə mühənd təbliğət aparılmalıdır. Posterlərdən, e, məşhur insanların çıxışları yan və s. bir məsələ də var burada. Siz vurğuladınız e, artıq ki üçüncü dəfə də bu məsələnin üzərinə qayıdırıq. Telefonlar vasitəsilə sorğuda iştirak, edə, tə. təbii ki, şərtlərə uyğun olaraq. Amma bir sosial tədqiqatlar mərkəzinin özündə belə məsəl üçün bu, bu barədə bir düşünülürmü ki, məsəl üçün insanlarla üzbəüz sorğunun effekti hansı formada ola bilərdi? Telefonla sorğunun effekti hansı formada ola bilərdi? Yəni bu təsir eləyə bilərmi məsəl üçün o, o 33%? -ə. Anladım. Sizə təşəkkür edirəm. Yaxşı bir məqama toxundunuz. Əslində bəzi mövzularda üzüzdə sorğu ilə telefon sorğusu fərqli nəticələr verə bilər. Aha, Xüsusilə həssas mən mə demək istədiyim məqam budur. Mövzədən mövzuyə dəyişir. Lakin biz düşünürük ki, bu bu məsələ həssas məsələ olmadığı da, yəni insana şəxsi həyatına müdaxilə etm, şəxsi həyatına biz daxil olmuruq bu suallarla, onların müəyyən məsələ haqqında fikrini öyrənən biri, daha çox onların vaksinə ilə bağlı fikrini öyrəndiyimiz üçün və bu sosial həssas məsələ sayılmır da. Ona görə düşünürük ki, telefonla və ya üzdə aparsan nəticələri çox fərqlənməyəcək. Amma elə mövzular var ki, həqiqətən də fərq ortada olur və bizim əvvəlki təcrübəmiz də onu göstəribdi. Nəinki bizim başqa ölkələrin də biz nümunələrə baxırıq, eyni suallar telefon və üzdə sorğuda fərqli nəticə verə bilər. Mərkəz tərəfindən bir araşdırma aparılıb ki, məsələn, bu 1200 respondent var. Hansı ki, onlardan siz ə. sorğu götürmüsünüz. O 1200 respondentin içində ə, 5 ay, 6 ay, 7 ay bundan öncə koronavirusa yoluxub sağalmış şəxslər olsun, amma hələ hazırda hələ də adam peyvəndə olmayıb və o tip insanlar da sorğuya qatılıb mı? Qatılıbsa məsəl üçün neçə faiz qatılıb? Başqışdır. Onlar daha çox kişilər yoxsa qadınlar üstünlük təşkil edir? Bununla bağlı həm də yaş qruplarına bir açıqlayaq ki, tam ətraflı olsun. Bizə konkret olaraq bu dəqiqə mənim əlimdə həmin məlumatlar yoxdur ki, yoluxanların neçə faizi cavan, neçə faiz yaşlıdır, amma maraqlı bir nəticə var ki, bizim sorğuda təxminən 10 faiz bu 1200-ün 10 faizi yoluxmuşdu və maraq üçün 10 faizi yoluxub yoluxmuşdu və olub. o insanlar ki yoluxubdu yəni onlar içində peyvəndə münasibət bir o qədədə yəni müsbət deyil daha çox mənfi o yəni, yolxan 10 faizi içində vurmaq istəməyənlər çoxdur səbəb deyirlər bu səbəb nədir adam koronavirusa yoluxub sağalıb əvvəl koronavirusun varlığına inanmırdılar yoluxdular artıq ona inandılar Biz Bəs peyvəndə niyə inanmırlar? Səbəb nədir? Biz düşünürük ki, biz konkret soruşmadıq nəyə görə sən vurmaq istəmirsən. Çünki bizim ayrıca bir səbəbləri deyillərmi? Mən, mən e, bizim sorğuda həmin sual verilməmişdi ki, nəyə görə vurmaq istəmirsən? Virusa yoluxsam, yoluxmuşam, niyə vurmaq istənmirsən? Belə Aha. bir sual yoxdur. Amma biz böyük ehtimalla düşünürük ki, o həmin insana düşünürlər ki, artıq mən e, ağır bu prosesdən keçdim, bir də mən ödə çıxıqda e, ağır yoluxmaram. Ona görə vaksina ehtiyacı yoxdur. Bu düşüncə ola bilər. Çünki insan düşünə bilər ki, vaksin ola bilər ki, şəffətsizdir, məni vəziyyətimi ağırlaşdıra bilər. Onsuz da mən tutmuşam, məyə görə təzənə vaksin vurum. E, Nə görə vaksin vurum? Bəlkə vaksin vursam başqa mənfi nəticələr ortaya çıxacaq. Yəni izah edə bilincə fikrim, insan düşünə bilər ki, virusdan yoluxmuşamsa ən ağır mərhələ artıq geridə qalıb. Bundan sonra adi qoruydu yaşamaqda olar. E, bu e, sorğu keçirilən zaman bölgələrlə bağlı bayraqların məqamlara toxunduq. Ümumilikdə belə bir e, hansısa bir rastlaşdınızmı ki, həmin bölgələrdən 10%, faiz, 7% faiz vaydı hansı ki, onların istəklilidilər e, peyvənd vurdurmağa. Ki onlar məsələn bizim tutaq ki, şimal bölgəmizdə, cənub bölgəmizdə, şərqdə yox da qərbdə fərq eləməz. Yəni hansısa bir bölgəmizdə daha çox meyllidilər onlar e, peyvənddən istifadə eləsinə. Bax dedim ki, Bakı Abşurun 30%, demə o, eyni, cəmi 30% insan vardı ki, burada ə, vurmaq istəyirdi digər ərazilərdə 50%-dən yuxarıdır və aralarda çox fərqi yoxdur. Yəni 5-10% fərqlər olmaqla ciddi bir fərq yoxdur ortada. Mənim fikrimcə biz xəritəyə baxsa ölkəmizi iki yerə bölə bilərik bu məsələdə ki, Bakı Afşeronun meyllilik göstəricisi və digər ərazilər. Hansı cəhərlərində bu iki bölgə arasında böyük bir fərq var. Bunun səbəbləri mənim fikrimcə yəni araşdırılmalıdır. Nəyə görə şəhər, kənd, qəsəbə tipli yerlərdə fərqlər var. Aha. Bir məsələ də var. Bu geniş tərkibli ilkin belə sorğu da həyata keçirmisiniz. Amma nəzərə alsaq ki, növbəti aprel ayında da siz yenidən e, peyvətlənməklə bağlı bir sorğu keçirmək planlaşdırırsınız. 1200 respondentin sayı etibarını artırmağı düşünürsünüzmü? Məsələn, burada bir 2400 olsaydı, hansı nəticə olardı? 5000 adam arasından hansı nəticə ola bilərdi? Yəni ola bilər ki, bizim bu 1200 nəfərimiz sırf hamısı belə deyək də, peyvənt vurdurmaq istəməyən şəxslərdir. Bu Təsadüfən belə olub. Bu, Ola bilərmi? Başa düşdüm. E, bu mümkün deyil çünki nəyə Aha. görə? Ortu da yalnız e, xəta yalnız e, 2.9% fərq də çıxa bilər. Əgər Aha. bizim 2400 nəfərin aparsaq belə 1200 olan e, nəticəyinin belə deyə yuvarlaq desəm 3% fərq çıxa bilər. Çünki metodologiya elmində yəni belə bir prinsip var da, müəyyən bir saydan sonra nəticələr çox dəyişmir. Sən e, seçməni təsadüfən apardığın müddətcə burada nəticələr bir-birindən çox fərqlənməyəcək. Təsadüfünə bizlər çağırırıq. İnsanların ev nömrələrində hər 3-cü nömrəyə biz zəng edirik. Aha. Yəni biz nömrənin yazılışına, quruluşuna filan baxmırıq. Biz baxırıq ki, bizə tutalım ki, Bakı şəhərində məsələn 200 responden lazımdır. Hər 3-cü nömrəyə zəng etməklə Bakı şəhərində 200 nəfər təmin edirik. Yəni təsadüfi prinsip pozulmadığıca, aprel ayındakı sorğu bizim nəticələri də, yəni bundan çox fərqlənməyəcək. Əgər ölkədə ciddi bir dəyişiklik olmasa, insanları maarifləndirmə siyasətində fərqli bir şey olmasa, Bugünkü vəziyyət eyni qalsa aprel ayında nəticələr yəqin ki çox fərqlənməyəcək. Çox da dəyişməyəcək. Bəli, əgər ölkədə ciddi bir -də təxiriq olmasa. Əhə, ümid eləyək ki, o ərəfələrə qədər insanlar arasında peyvətlənməyə doğru da müəyyən bir müsbət mənada dəyişikliklər baş verir və sizin apardığınız sorğunun nəticəsi də artıq tam fərqli istiqamətdə oldu. Hər halda e. E, sorğunun nəticəsi göz qabağındadır və e, mən istərdim burada olan bu e, sorğunun nəticələri ilə də bağlı bizə məlumatlar verəsizmisiz? Ölkəmizdə səhiyyə sistemi idarəçiliyinin dürüstlüyinə nə dərəcədə inanırsınız? Kimə suallar vermirsiniz? Həmin şəxslərə. Bununla bağlı vətəndaşların bu sorğuya cavabları nə oldu? bizim ə, ekranda gördüyümüz kimi ə, səhiyyə sistemi dürüstünə inananlar daha çoxdur. Yəni nəyin ki inanmayanlar 37% tam inanırsa, 39% qismən inanır. Bəli. 20 təxminən 20% heç inanmır. Bu əslində həm bu sualın nəticəsidir. Bir də peyvəndləşmə münasibəti biz yan-yana qoyulan nə görürük? İnsanlarda inamla bağlı ciddi bir problem yoxdur. Təbii ki, yəni ə, inananlar daha yaxşı olar ki, daha çox olsun. Amma insanların mənzə problemləri daha çox ümumiyyətlə peyvənd konseptindən problemləri var ki, onunla bağlı o qədər məlumat yayılıb ki, həm ölkəmizdə, həm dünyada. Ya səhiyyə sisteminin inanmaq belə insanlara inanan daha çox olsa belə peyvəndləşməyə münasibəti müsbət olanlar o qədər çox deyil. Ya ortada bir növ əlaqəsizlik var. Biz düşünürük ki, sırf peyvəndin özünə yəni bağlı, konkret özünə yəni bağlı ciddi bir araşdırma iş aparılmalıdır ci insanlar gedib peyvənd olunsa. Mən bu yaxınlarda bir şəxsə müşahidə etmişəm, paylaşacağam. Həkim kimi çalışan bir şəxs mənə dedi ki, mənim olduğum ərazidə, yəni poliklinikada ərazidə böyük sayda, yəni gətirilib şeylər peyvəndlər, amma az insan gəlir və müraciət edir ki, mənə peyvənd vurulsun. Yə yəni, bu əslində yenə nə nənə xəbər verir insanların peyvənddə olan ə e, münasibətindəki bu problemlər. Yəni səhiyyə sistemində ciddi bir problem yoxdur peyvəndləşməyin bağlıdır. Əsas problem insanların peyvəndlə olun münasibətidir. Yəni məlumatsızlıq burada 100% oynaya bəl, bilirmi? Bəli, biz 100% əmirdir ki, burada məlumatsızlığın rolu var, çünki e, başqa ölkələrdə olan araşdırmalarda da biz e, məlumatsızlıqla bağlı e, suallar baxmışdıq, nəticələrinə. Məlumatsızlıq və yaxud məlumatı sosial şəbəkənə almaq insana peyvəndə münasibətə mənfi təsir edir. Bizdə də 43% insan məlumatları sosial şəbəkəsinə aldığından ən böyük global problemlərdən biri də məhz bu sosial şəbəkə üzərindən biz daha çox inanmağa başlayırıq. Az qalsın yəni televiziyaya yaxınlaşma 43%, 67% ortada fərq var. E, Orta 24% fərq var. Amma sosial şəbəkəsinin 43% olması öz üzünə böyük bir rəqəmdir. Ki bu hə, insanları ki. E, nə qədər dezinformatsiya oldu biz çox gözəl bir. Təbii dezinformatsiyalar da məsələ bu istiqamətdə, yəni sosial şəbəkələr üzərindən yayılır, nəticədə də insanlarda belə deyək də fikir çaşqınlığı formalaşdırır. Mən sizə təşəkkür edirəm. Studiyamıza qonaq oldunuz. Qeyd edeyim ki, Real İntervu-da biz Sosial Tədqiqat, Tədqiqatlar Mərkəzi tərəfindən əhalə arasında peyvəndləmə ilə bağlı həyata keçirilən sorğunun təfərrüatlarını müzakirə etdik. Qonağım isə Sosial tədqiqatlar mərkəzinin ictimai rəyin öyrənilməsi departamentinin baş məsləhətçisi İnqilab Şahpazov idi. Bizdən hələlik bu qədər istisla reallıq eləməyə davam edirəm.